Azərbaycanın ermənilər üzərindəki qələbəsi və Bakıda keçirilən parad İrana od qoyub. Cənub qonşularımız bizə və qardaş Türkiyəyə olan nifrətlərini gizlətməyiblər. Bugün İran parlamentində bir deputat Azərbaycana qarşı axmaq fikirlər səsləndirib. Kərdən və qov ərəs be zudi qudrət mi girər? Madər cəngi Qarabağ bayad tarif ra kənar mi qozaşdim? Və zənn əməl və suxən payambərgunə rəhbər inqilab مبنی بر احترام به آزادی مناطق اشغالی در حمایت از توازن قدرت او deyib ki biz Qarabağ savaşında erməniləri dəstəkləməliydik. İranlı deputat deyib ki Şimali Azərbaycan qədim İran torpağıdır. Gələcəkdə o ərazilər İrana birləşdirilməlidir. İran parlamentində sonra deputatlar Azərbaycan hakimiyyətinə etiraz ediblər. Əli möhtərəm Bəndər Ənzəli ki nutq hafta dəqiqə xodəşun ro şuru bə Onlar Erdoğan'ın Bakı'daki çıxışına niyə cavab verilmədiyini deyiblər. Bir sözlə, cənub düşmənimiz qorxu içindədir, təlaşa düşüb. Başlarını itiriblər, onlara təsir edən həm də İsrailin Azərbaycan ilə hərbi siyasi müttəfiqliyidir. İranda Türkiyə və Erdoğana qarşı etirazlar başlayıb. Onlar türk mallarını boykot etmək üçün kampaniya başlayıblar. Eyni zamanda bütün media və qəzetlər Erdoğan'ın karikaturasını çəkib Türkiyəni tənqid ediblər. Bəli, dəyərli izləyicilər, bizim düşmənimiz tək ermənilər deyil, onlardan da betər cənubdakı şərəfsiz molla hakimiyyətidir. Buna görə də biz hamımız xalq olaraq ehtiyatlı olmalıyıq və dostumuzu, düşmənimizi tanımalıyıq.